Eşk olsun. Oh, ne güzel, ne güzel. Eşk olsun. Deyirəm, bu sazı gerek bu gənclərimiz, həqiqətən biz özümüz de gənci, ama benim narahat olduğum məqam odur ki, ola bilməlidirlər ki, məhz elə bu qələbələr, bu zəfərlər, bak bu sazla. Sağ ol. Bu sazla. Amil, sənin əmənəmin qurban, sən çox istəyirəm. Verilişinə gəldiyimə görə yox. Mən axırın sözün birinci deyən adamlardanım. Məndə 200-dür, belə. Mən dünyama aid de. Yəni, mən klarnet çalanların hamısına can qurban deyirəm. Ama elə sənətkərlər var, çalığı tar çalanlar olur. Məsəl üçün, rəhmətli Dədə Ədalətlə Rəmişin Allah içində, onların bir dənə duyeti olub, çox gözəl anılıb. Rəhmətli Aşıqxanlarla Rasim Ələsgərovun zurnada duyeti olub, var. Ancaq ki, ilkidir. Hər sənətkar sazın dünyasını bilmir. Ona girmək. Ritminə var, ritminə hamı gedər, ritmidir. Ama sazın, yox, sazın sazabacatabasın, o xərtəsinə bələd ola. Onun o ecazgarını. Bir de özümü tərif eləmirəm. Da indi 5 onlardan bir de özümüzle deyəndə yer var ki, özünü övməsən olmur. Mən də indi Zahid müəllimin, əmə oğlumun dünyasına girdim. İndi elə bilirəm, yaxşı alındı. İndi onu xalq qiymətini, xalqımıza qurban olur. Ümumiyyətlə, baxın, Türk dünyasının vətənpərvər ruhda olan bütün ifaları sazdadır. Bəli. Allah var eləsin. Dədə Şəmşirin, rəhmətli aşıq, aşıq Dədə Şəmşirin, oğul Qəmbər Şəmşiroğlu, Allah ona da rəhmət eləsin. Yazıçı, publisist, nasir, şair, böyük el aqsaqqalı Qəmbər Şəmşiroğlu sazda. Siz bana mövzu verirsiniz, ona göre məni tərpədirsiniz. Mən danışdım. Yox, sən hər aparıcının işi deyil ki, sənətkarı tərpədə. Sən məni... Siyasi mövzularda, həmin işlər, bütün işlərdə Allah. Amil ayrıdır. Amil müəllim gözəl kişidir. Gözəl də bizim ziyalı gəncimizdir. Yəni anadan ziyalı olasan. Deyir babalardan qalıb bizə yadigar. Ömrün gəl-gəl deyən səsi sazdadır. Fərhadın şirinin badə içdiyi qızıl gülün piyaləsi sazdadır. Saz olmuş şahidi neçə zamanın. Neçə əsrlərin min minovanın Ələsgərin, Ağdabanlı qurbanın, eşq ateşi, şux naləsi sazdadır. Saz tanımaz nə kədəri, nə yası. Şənli məskənidir onun binası. Anaların şirin-şirin laylası, dodaqların zümzüməsi sazdadır. Firdovsu xoşladı, xətayı çaldı. Füzuli qəminin üstünü aldı. Deməyin qəmbərin sözü xəyaldır. Dodaqların, gözəllərin qəhqəhəsi sazdadır. Sazımız, sözümüz, sənətimiz var olsun. Allah elimizi, obamızı var eləsin. Bu gözəl verilişini, əvəzsiz təkrar olunmaz aparıcılığınla, verilişinlə gedək Qubadlıda tezliyinə inşallah. Kəlbəcərimizdə quraq.